Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Mübariz Mənsimov həbsxanadan məktub ünvanlayıb. Məktubda ona qarşı xainlik edənlərin kimliyini açıqlayıb. Qeyd edib ki, gecə saat 3-də oğurlanaraq məhkəmə qarşısına çıxarılmasına səbəb onun keçmiş işçilərinin saxtakarlıq etməsidir. Stat. Haqqımda sifariş verilən yalan FETÖ ittihamı 4 saxtakar və satılmış keçmiş işçilərimlə işbirliyi edən adamlar tərəfindən gerçəkləşdirilib. Məni sorğusuz sualsız gecə ilə məhkəmə qarşısına çıxarıb, elə gecə saat 3-də həbsxanaya göndərdilər. Özünü müdafiə haqqımı əlimdən aldılar. Məhkəmə qarşısına çıxmazdan əvvəl prokuror ifadəmi almadı, amma sənədlərdə ifadəmin alındığını göstərdi. 4 gündür həbsxanadayam və haqsızlığa etiraz olaraq aclıq aksiyasını davam etdirirəm. Mübariz Mənsimov məktubunda həbs sifarişinin arxasında Sokar, Rövnəq Abdullayev, Anar Əlizadə və Azərbaycan dövlətində təmsil olunan bəzi şəxslərin dayandığını bildirib. İş adamın sözlərinə görə ona FETÖ-çü iftirası atan iki keçmiş işçisi Məhməd Ərçil və Ali Kemal Çelikdənə dəfələrlə xəbərdarlıq edib. Onların FETÖ toplantılarına qatılmasına etiraz edib və bu səbəbdən də həmin işçiləri şirkətindən uzaqlaşdırıb. Mübariz Mənsimov bildirir ki, Sokar prezidenti Rövnəq Abdullayev və Anar Əlizadə adlı şəxs onun 4 işçisinə Ali Kemal Çelikdən, Alaaddin Aykaç, Məhməd Ərçil və Fatih Berberə külli miqdarda pul verərək Mübariz Mənsimova qarşı saxta şahidlik etmələrinə razı salıblar. Çünki Londondakı milyardlıq məhkəmə çəkişməsini uzacaqlarını çox gözəl bilirlər. Baku Times-in araşdırmasına görə Gülen cəmaatının əsas biznes və ideoloji siyasi dayaqlarından biri də Azərbaycandır. Onların burada geniş və problemsiz fəaliyyət göstərən şəbəkələri, media təsisləri, QHT-ləri, xeyriyyə qurumları, beynəlxalq şəbəkələrə bağlı platformaları var. Bu baxımdan Türkiyədəki iç hesablaşmaların Azərbaycana da sıçrayacağı tam gözlənilən idi. Əslində isə proses artıq sıçradı. İlkin nəticələr ortada oldu. Məhz Türkiyənin indiki prezidenti, keçmiş baş naziri Rəcəb Tayyip Erdoğan tərkidi ilə Fətullah Gülen cəmaatının Azərbaycandakı əsas dayaqları, hakimiyyətdə yer almış gənc nurçular vuruldular. Azərbaycan prezidenti Elnur Aslanovu prezident administrasiyasındakı mühüm postdan çıxardığına görə birbaşa Erdoğandan təşəkkür aldı. Yəni, həmin vaxt baş nazir olan Erdoğan Azərbaycanın FETÖ-çular üçün nə demək olduğunu artıq bilib və mübarizəsində buradakı hörgütü bitirməyə ciddi önəm verdiyini ortaya qoyub. Son bilgilərdən isə aydın olmuşdu ki, Azərbaycanda eləcə də Türkiyənin özündə Gülen cəmaatının əsas biznes tərəfdaşlarından biri də Dövlət Neft Şirkəti və onun prezidenti Rövnəq Abdullayevdir. Hizmət hərəkatının nəzarətində olan məktəblərin və kursların yuridik olaraq Sokara keçməsi də, onların beynəlxalq təhsil kompleksini yaratması da Türkiyə iqtidarında ciddi şübhələr yaratmışdı.